Salam, xoş gördük hər birinizi, hörmətli Ümid Televiziyasının daimi izləyiciləri. Biz bugün hər zaman olduğu kimi yenə sizlərin qarşısındayıq. Bizim bugün gəlişimiz, gəldiyimiz ünvan Heydər Xeyriyyə Evinin sədri Yasin Əmiroğludur. Xoş gördük Yasin müəllim, necəsiz? Sağ olun qızım, çox sağ olun. Çox sağ olun ki, mənə də bir yada salmışsınız, gəlmişsiniz. Mən çox təşəkkür edirəm sizə. Neçə yaşınız var Yasin dayı? Və neçə yaşınızdan bu... 38-ci illədim, 81 yaşım var. Neçə yaşınızdan bu xeyriyyə işləri ilə məşğulsunuz? Mən bu xeyriyyə işləri ilə sizə deyim ki, elə SSR-i, köyünə SSR-i dağılandan sonra ki, o mitinglər, zatlar oldu belə, elə o vaxtdan mən elə qoşulmuşam. Bu orada deməli gecəliyənlərə, zada hamısına, sonra bu qaçqınlıq zada əmələ gəldi, onları bax əlimizdən gələni eləyirdik. Mən bir şey deyim ki sizə, bu bizim gördüyümüz bu xeyir işlərə görə Zəncilan rayonunun icra başçısı o gəldi bura. Vəli Quliyev gəldi. O mən orada həyətdə dayanmışdım. Mənə dedi ki, Yasin müəllim deyəsən siz olarsın. Dedim ki, bəli. Bax budur. Onu, Vəli Quliyev. Hə, dedim ki, bəli, mənim. Belə əlin qaldırdı göyə, dedi ki, ilahi, sənə çox şükür, nə böyük bir insanla məni nəsib elədin görüşməm. Dedim, aşı, bu nə deyib ilə? Ola bilməz, valla. Bu mənə, məndən də alışır. Hə, gəldi, mənlə belə görüşdü, mənə belə bağrıdan bastı. Dedi ki, Yasin müəllim, sizin ailənin elə belə adı gələndə, Zəncilan, Qubadlı rayonun qaçqın köçkünləri, onların dilindən düşmürsüz. Dedim, aşı, mən axı elə bir böyük iş görmürük burada, nədir ki? Deyir, yox, sizin gördüyünüz işlər, heç o imkanlı adamlar ki var, ha, onlar görmürlər. Onlar görməyiblər heç belə işləri. Ha. Belə işləri görən ancaq orta və aşağı təbəqələrdir insanlar. Dedim, hə, o düzdür, valla. İndi biz də əlimizdən gələni belə eləyirik. Hə, çox sağ olun. Belə bir təşəkkürlə biraz söhbət elədik, getdi. Hə, birinci dəfə məni AYNES çəkibdi. AYNES, o vaxtı o da təzə təşkil olmuşdu. Şəhərdə sorğu aparır, xeyirxah insanlar haqqında, zəc haqqında. Hərə bir öz fikrini deyir, sonra gəldi burada. Bizi çəkdi, sonra evdə. Hə. O da bir sual verdi mənə ki, bu qədər bu xeyirxah işlər görürsüz, Yasin dayı, bəs sizin xeyriniz nədir? Dedim, qızım, burada elə bir xeyir güdməli bir yer şey yoxdur. Nəcər, mən belə bir vəziyyətdə, belə bir zamanda mən xeyir güdməliyəm. Mən dedim, elədiklərimi hamısını, mən axirətimi, hörmətimi, gözüm baxa-baxa, qulağım eşidə-eşidə rəhmətimi qazanıram. Bundan artıq mənə başqa bir xeyir lazım deyil. Hə, mənim elə xalqıma etdiyim xidmət, bacardığım qədər bizim onlara etdiyimiz xidmət elə mənim üçün böyük xeyirdir. Hə, belə... Sonra yes. ASTV-də çəkib çox, çox çəkib. Orada da mənə o suvalı verdi, həmin o aparıcı. Mən ona da dedim, jurnalda müəyyən şəkillər vardı, şəkillərimiz çoxdur, çox. Elə kasetlərimiz kimi də şəkillərimiz də çoxdur. İki dənə jurnalımız çıxıb, o iki jurnalda gördüyümüz işlərdən bəzi yaxşı
şəkillər. Yəsin dayı, bu xeyriyyə işləri ilə bağlı indinə kimi nələr etmisiniz və hansı günlər yadınızda qalıb, kimlərə dəstək olmuşsunuz? Bax, mən deməli elə jurnalda yazıldığı kimi xalqıma xidmət, dövlətimə dəstəkdir məqsədimiz. Məqsədimiz budur. Bax, ulu öndərimizin hər il onun anım gününü, ad gününü qeyd edirik. Yaxşı vinoklar hazırlayıb aparmışıq. Sonra bir çox belə şeylər eləmişik də, indi əlimizdən gələni. Sonra bax, burada biz açmışıq pulsuz tibbi xidmət. Bax, bu qadın mənim həmkarımdır. Bu mənə zəng elədi, dedi ki, Yasin müəllim, bəs mən layihə hazırlamışam, pulsuz tibbi xidmət. Amma mənim bilirsən ki, yerim yoxdur. Mən sənə nəzərdə tutmuşam ki, mənə ancaq kömək eləyəsin. Dedim, mənim gözüm üstə, buyur, gəl. Gəldi, bizim elə blokun bu binada uğram mən. Bizim binanın girəcəyində qızım üçün gözəllik salonu vardı. Oranı mən qızıma dedim, qızım da razı oldu, verdi ona. Elə bir yerdə də işlədik, bu axır vaxtlara qədər də işləyirdik. Elə sonra o rəhmətə getdi, bu qadındır, budur. Elə 90-cı ildən elə bu xeyriyyə evi hələ tikilməmişdi. Tikilməmişdi. Xeyriyyə evi kimi mən fəaliyyətimi göstərirdim. İndi az çox belə də. Ondan sonra mən sənət aldım şəhər icra hakimiyyətindən. Ən birinci ondan qabaq deməli 90-cı ildə rayon icra komitəsi, partiya komitənin katibi o mənə verdi sənət ki, həyətdə tikiləcək müxtəlif tədbirlər evi, yəni xeyirşər evi. Mən o vaxt götürdüm, yazdım ki, bəs həyətdə yer olmadığından xahiş edirəm, bəs mənə başqa yer. O da şəhər icra hakimiyyəti götürdü, elə həmin bu ünvanda verdi mənə yeri, bu ünvanda da tikdim və real bir yer kimi fəaliyyətimi daha da genişləndirdim. Mən indi hərdən bir bayaq dediyim kimi cızma qara eləyirəm. İndi mən yazdım, o çox şeylər var. Soprano qulandı, sonra müəllimlərin təkmilləşdirmə institutunda mən kömür yeyirəm, sonra bir çox belə şeylər var. Onunla bərabər mən deməli elm və Quran haqqında şey yazırım. Quran nədir? Quran sırf elmidir, elm kitabıdır. Ancaq həmçinin də bəli din. Din nədir? Onu mən təhlil eləyirəm. Təhlil eləyirəm, yazıram ayrı-ayrı. Bütün o hissələrə ayırmışam. Namaz nədir? Sonra bu ibadət nədir? Namaz, məsələn, sırf o təharətdən başlamış dəst namaz, idman və Allaha ibadət. Bu hamısı tibb elmidir. Bəziləri deyir ki, yox da günahdır, sən idman demə, buyurum aşı, burada nə günah, nə qəbahat var ki, niyə deməyim? Tibb elmidir bu. Quranda, Quran deməli, o bizim üçün göndərilibdir. Allah Teala onu bizə göndərmir ki, öyle ona ibadət eləyək. Ona ibadətimiz bizim ona lazım deyil. Bizim özümüzə lazımdır ki, bütün bu bəşəriyyəti ki, yaradıb, bizim üçün yaradıbdır. Biz ona təşəkkür eləməliyik də. Elə deyil mi? Bir adam, əgər sizin bir dənə bir işinizi düzəldibsə,
və yaxud işə düzəldibsə sizi, siz ona təşəkkür edirik də biz. Hə, düzdür? Hamımız bilər. Bəs Allah Tağdan bu qədər bizə bu neyməti veribdir. Bizə yeri, göyü, bu ekologiyanı, dənizdə, sudur, hər şey, hər şey bizi yaradıbdır. Bəs bunun üçün biz Allaha şükür eləməliyik də. Düzdür? İbadət budur. Allahla ünsiyyətdə olmaq budur. Bəli. Çox sağ olun Yasin bəy. Buyurun. Bir də. Çox sağ olun. Sevdə xanım, müqabil müəllim, sağ olun ki, gəldiniz, belə işıqlandırdınız. Çox minnətdaram sizə. Allah sizin bu indi gəlməsə yox, gəlirli eləsin həmişə. Gedərli yox. Həmişə elə gəlirli olasınız, uzun ömürlü olasınız. Həmişə belə xeyirxah işlərdə çalışasınız. Sağ olun. Çox sağ olun Yasin dayı. Minnətdarıq bizim bu gün əlim qapımızı, bizim üzümüzü açdığınıza görə biz də Ümid Televiziyası adından söz təşəkkürümüzü bildiririk. Bizim qapımız həmişə hamının üzünə açıqdır. Çox sağ olun Yasin dayı. Çox sağ olun. Uzun ömür, can sağlığı arzulayırıq sizə. Çox sağ olun.